Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Bugün IELTS'in speaking bölməsində, yəni danışıq bölməsi üçün komp olan bir kursu sizlərə təqdim edəcəm. Mən özüm şəxsən bu kursun materiallarından istifadə edirəm. Həqiqətən də çox möhtəşəmdir. Sırf olaraq IELTS'in speaking bölməsi ilə bağlı, hansı ki, ikinci partdan tutmuş, 1, 2, 3-cü partda daxil olmanın bütün partları bizə təqdim edir və onlarla bağlı ən lazımlı qaydaları təqdim edir. Hal-hazırda məsələn sırf məsələn 35 ifadə var ki, sırf speaking bölməsində bilirsiniz ki, ümumiyyətlə həm danışıq, həm yazıda müəyyən kriteriyalar var ki, oradakı ifadələr, oradakı birləşmələr bizə kömək olur. Ona görə də bu saytın da əsas özəlliyi sırf həmin ifadələri bizə təqdim etməkdir və həmçinin də ümumiyyətlə speakingə necə hazırlaşmaq lazımdır və speakingdə danışıq bölməsində necə deyərlər, hansı ifadələrdən istifadə etmək lazımdır, bunları bizə təqdim edir. Burada da ekranda görürsünüz. Yəni, demək olar ki, hamısını verir. Məsələn, speaking'in ikinci partı, birinci partı, üçüncü partı, bütün hər şey. Mən aşağı yerləşdirəcəm linki, sizlər isə buna daxil olub istifadə edirsiniz. Çox sağ olun.